Xarici diplomların tanınması qaydalarına dəyişiklik edilməsi ilə bağlı hökumətə yeni layihə təqdim edilib. Bu barədə Təhsildə Keyfiyyət Təminat Agentliyinin İdarə Heyətinin sədri Eldar Orucov məlumat verib. Bildirib ki, yaxın bir ayda diplomların tanınması başqa formata keçəcək. Yeni layihədə qismən tanınma anlayışı olacaq və şəhadətnamə veriləcək. Həmin şəxsə şərait yaradılacaq ki, kreditini Azərbaycan standartlarına uyğunlaşdıra bilsin. Bundan sonra onun əmək bazarına çıxır. Çıxışına imkan veriləcək və sertifikat təqdim olunacaq, deyə Eldar Orucov əlavə edib. Sədr hər il Azərbaycandan attestat vasitəsilə Türkiyə, Ukrayna və Gürcüstan universitetlərinə qəbulla bağlı məsələyə də münasibət bildirib. Onun sözlərinə görə, Ali Təhsil Müəssisəsi akreditasiyalıdırsa və tələb edilən təhsil formatından asılı olaraq vətəndaşın davamiyyəti varsa, onun təhsili tanınır.